Nəcib bəy Vəzirovun Müsibəti Fəxrəddin faciəsi haqqında olan testlərin izahına baxaq. 1. Nəcib bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərindəki Səadət xanım obrazı ilə bağlı yanlış fikri müəyyən edin. A. Həyatda baxışları bütün ailə üzvlərindən fərqlidir. Xeyr, bütün ailə üzvlərindən fərqli deyildir. Qardaşı Mahmud bəy də onun fikirlərinə yoldaşıdır. B. Əsərdə cəhalət dəhşətini anlayan obrazlardan biridir. Bəli. C. Təhsil görmüş ziyalı obrazdır. Bəli. Səadət xanım dramaturgiyamızda ilk maarifçi qadın surətidir. D. Məhəbbətinə sadiqdir. Fəxrəddini qorumağa çalışır. Bəli. Y. Fəxrəddinin ölümündən təsirlənsə də özünə ölüm arzulamır. Bəli, özünə ölüm arzulamır. O Fəxrəddinin arzularını həqiqətə çevirmək uğrunda çalışacağına söz verir. Düzgün cevabımız A variantı. 2. Nəcib bəy Vəzirovun Müsibəti Fəxrəddin faciəsindən götürülmüş hissə hansı obrazın dilindən verilmişdi? Qardaş, biz heyvan deyilik, bizə insan deyirlər. İnsan olan kəsdə məhəbbət gərək, insan gərək, mürüvvət gərək sözləri A variantı Səadət xanıma aiddir. O atasının qara niyyətini, Fəxrəddini öldürtmək istədiyini biləndə öz mövqeyini Mahmud bəyə qardaşına bu sözlərlə bildirir. 3. Uyğunsuzluğu müəyyən edin. Mühafizəkarlığı, qəddarlığı yalnız düşməninə qarşı deyildir. Xudbin, mənəmlik hisslərinin qurbanı olur. Cəhalət və nadanlığın qəhrəman sayıldığı mühitin yetirməsidir. Bu isə C variantı Rüstəm bəydir. 4. Uyğunluğu müəyyən edin. Ölkəsinin qabaqçıl mədəni ölkələr sırasında yer alması onun ən böyük arzusudur. Yenilik, tərəqqi arzusu, həvəsi onu bir anda olsun tərk etmir. Qara qüvvələrin at oynatdığı mühitdə tək olduğunu anlayır. Bu isə B variantı Fəxrəddin bəydir. 5. Müsibəti Fəxrəddin əsərinə aid verilmiş fikirlərdən biri yanlışdır. A. Ədəbiyyat tariximizdə ilk faciədir. Bəli. B. Monoloq və dialoqlar mənalı və düşündürücüdür. Bəli. C. Surətlərin nitqi, işlətdiyi hər söz, ifadələr onların xarakterinə uyğundur. Çox düzdür. D. Əsərdə baş verənlər məişət hadisəsi çərçivəsindən kənara çıxmır. Xeyr, faciədə Nəcib bəy Vəzirovun tək məişət hadisələrini canlandırmaq kimi bir fikir olmayıbdır. Burada mənəvi azadlıq və humanizmlə bağlı ideyalar, tərəqqiyə, xoşbəxt həyata ciddi mani olan cəhalət və nadanlığın ifşası ilə bağlı mütərəqqi fikirləri öz əksini tapıbdır. Elə düzgün cavabımız D variantıdır. Y. Əsərdə cəhalətin törətdiyi fəlakətlər önə çıxarılır. Bəli. 6. Fəxrəddin obrazına aid verilmiş fikirlərdən biri yanlışdır. A. Təhsilini tamamlayıb bitirən Fəxrəddin böyük arzularla yaşayırdı. Bəli. B. Öz xərci ilə xəstəxana, məktəb açır, təsərrüfatını yenidən qurur. Bəli. C. Oxucu da gözəl niyyətlərlə yaşayan bu gənci məhv edən qara qüvvələrə müəllif kimi nifrət edir. Bəli. Hər birimiz bu əsəri oxuduqda həmin qara qüvvələrə qarşı bizə nifrət oyanır. D. Yenilik, tərəqqi arzusu, həvəsi onu bir anda olsun tərk etmir. Düzdür. E. Mələk xanım əsərin sonuna qədər Fəxrəddin və Səadətin evlənməsinə razılıq vermir. Düzdür, razılıq vermir, ancaq Fəxrəddin ölüm ayağında olanda o öz ölmüş yoldaşı Heydər bəyə çağırıb, deyir ki, yəni ki, Heydər bəy gəl, oğlunun sevgilisi ilə ona toy et. Düzgün cavabımız Y variantıdır. 7. Rüstəm bəy obrazına aid verilmiş fikirlərdən biri yanlışdır. Piyesin əvvəlindəki monoloqu onun düşüncələrini, həyata baxışını üzə çıxarır. Bəli, o necə Cümşüd bəyi, Kərim bəyi, Diyarba Diyar eləyibdir, Fəxrəddinin əmrlərini sürgün elətdiribdir. Hamısını burada o öz dilindən verir. B. Günahsız insanların qətlə yetirilməsinin qəhrəmanlıq sardığı bir mühitin yetirməsidir. Bəli. C. Övladlarının ölümündən belə sarsılmayan Rüstəm bəyin faciəsi əslində köhnəliyin faciəsidir. Düzdür, Rüstəm bəy faciəsi, köhnəliyin faciəsidir. Ancaq o övladlarının ölümündən çox sarsılır. Birincisi Rəşid bəyin ölümündən sarsılır ki, bütün günü qisas-qisas deyib durur. İkincisi də Mahmud bəyin artıq ölümündə o öz məğlubiyyətini etiraf etmiş olur, onun beli bükülür. Düzgün cavabımız C variantıdır. D. Oğlu Mahmud bəyin ölümündə günahkar olduğunu anlayır. Bəli, anlayır. Y. Əsərin sonuna yaxın öz məğlubiyyətinin labirdliyini etiraf etmiş olur. Bu da düzdür. 8. Uyğunluğu müəyyən edin. Kötan nə bilir qayışına çəkir. Bu Cahangir bəyə aiddir. Bəli. Belə vay elliklə gələn vaydır. Bu fikir isə Fəxrəddinin dilindən verilmişdir. Düzgün cavabımız B variantı. 9. Uyğunsuzluğu müəyyən edin. Gülbahar, yox, bu evi yıxılmış Rüstəm bəy Fərağat oturmayacaq. Ölənəcən barışır da ola bilməz. Bəli, bu Gülbahara aiddir. B. Səadət xanım, insan olan kəsdə məhəbbət gərək, insaf gərək, mürvət gərək. Bəli, bunu da Mahmud bəyə, yəni öz qardaşına deyir. C. Rüstəm bəy, məni öldürün ay cəmaat, mən bir imanı sağ qoymayın. Bəli, bu da Mahmud bəyin ölümündən təsirlənib deyir.
De, Fəxrəddin. Bir güllə bahar olmaz. Bəli, bu da Fəxrəddinin dilindəndi. Ye, Fərhad. Mənim əlim vurursun, əgər belə cavana mənim əlim qalxıbsa. Xeyr, bu fikir, yəni bu cümlə, Məhərrəmin dilindən deyilibdir. Fərhad və Məhərrəm Cahangir bəyin dostları olurlar. Onlar Fəxrəddini öldürmək üçün onun evinə gedirlər gecə vaxtı. Ancaq Məhərrəmin əli gəlmir ki, Fəxrəddini öldürsün və bu fikri deyir. Düzgün cavabımız Y variantıdır. 10. Müsibət-i Fəxrəddin əsərindən verilmiş aşağıdakı fikir hansı obrazın dilindən verilmişdir? Heyf sənə Fəxrəddin. Bu vəhşi nadanlar sənin qədrini, qiymətini bilmədilər. Bu fikir Səadət xanıma aiddir. Düzgün cavabımız B variantı. 11. Sual işarəsinin yerinə uyğun gəlməyən fikri seçirik. Rüstəm bəy Mələk xanım, onların ortaq cəhətinə uyğun gəlməyən fikri biz tapmalıyıq. A. Hər ikisi intiqam almaq istəyirdi. Bəli, hər ikisi intiqam almaq istəyirdi. B. Hər ikisi qan davasını davam etdirmək istəyirdi. Bəli. C. Hər ikisi övladlarını itirdikdən sonra peşman olur. Bəli, hər ikisi peşman olur. D. Hər ikisi bütün problemləri tək başına həll etməyə çalışırdı. Xeyr. Məlik xanım o biri oğlu Şahmar bəyi yanına alıb Fəxrəddini qisas almağa vadar etmək istəyirdi. Rüstəm bəy isə öz nökərləri ilə Mahmud bəyi götürür qisas almağa gedir. Yəni hər ikisi tək başına yox, digər oğulları ilə intiqam almaq istəyirdi. Bizim cavabımız D variantıdır. 12. Nəcəb bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərindəki Səadət obrazına aid olmayan fikri müəyyən edək. A. İlk maarifçi qadın sürət kimi səciyyələnir. Bəli. B. Fəxrəddinlə həmfikirdir. Düzdür. C. Fəxrəddinin ölümünə dayana bilməyərək intihar edir. Xeyr. İntihar etmir, çünki o Fəxrəddinin arzularını yaşatacağına söz verir. Düzgün cavabımız C variantıdır. 13. Necəb bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərindəki Səadət xanım obrazına aid fikri müəyyən edin. A. Ədəbiyyatımızda əvvəl yaradılmış maarifçi qadın obrazlarından geri qalır. Xeyr. Səadət xanım dramaturgiyamızda ilk maarifçi qadın surətidir. A variantı Səadətə aid olan fikir deyil. B. Bəzi məqamlarda dünyaya baxışı Fəxrəddinə uyuşmur. Xeyr. Fəxrəddinlə bütöv bir dünyaya baxışı uyğunlaşan elə Səadət xanım idi. C. Atasının qara niyyətini biləndə onun yanına gedərək atasına qarşı çıxır. Xeyr, atasına heç bir söz demir, qardaşı Mahmud bəyə deyir. D. Fəxrəddinin ölümündən sonra onun ideallarını yaşadacağına söz verir. Bəli, söz verir. Düzgün cavabımız D variantıdır. 14. Nəcəb bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərinə əsasən klaster tamamlayın. Fəxrəddin. Təhsilini tamamlayıb vətənə döndükdən sonra böyük arzularla yaşayır. Bəli, azarxana açdırır, məktəb açdırır, təsərrüfat qurur, vətənpərvər olur. Bəli. Klaster tamamlamalıyıq. A. Vaxt itirmədən əməli fəaliyyətə başlayır. Bəli, elə gələn kimi əməli fəaliyyətə başlayır. Dediyim kimi xəstəxana açır, azarxana açır, məktəb açır, təsərrüfat işlərindən maraqlanır. Elə düzgün cavabımız A variantıdır. 15. Nəcəb bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərinə əsasən klasteri tamamlayın. Səadət. Dramaturgiyamızda ilk maarifçi qadın sürət kimi səciyyələnir. Bəli. Qardaşı Mahmud bəy onu başa düşür. Bəlidir ki, ailəsində Mahmud bəy onu başa düşürdü. A. Yaşadığı mühit qamışlıq adlandıraraq tezliklə oradan çıxmaq arasındadır. Xeyr, bu Axundovun əsərindəndir. B. Açıq fikirli obraz olsa da sevgilisinin xarici ölkəyə getməsindən narazıdır. Xeyr, əksinə hürünənə ilə o xəbər göndərir ki, buradan çıxıb getsin. C. Anası ilə ziddiyyət təşkil edən obraz iş burada Səadətin anasından söhbət getmir. D. Güclü xarakterə malik olmasa da sevgilisinin ölümünə dözməyərək intihar edir. Edir. Xeyr, intihar etmir. E. İşıqlı ideallarla yaşayan obrazdır. Bəli. Ziyalı obrazdır. Düzgün cavabımız Y variantı. 16. Nəcəb bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərində Mələk xanım obrazına aid edilə bilməz. Aid edilə bilməz. Maarifçi qadın obrazıdır. Xeyr, maarifçi qadın obrazı Səadətdir. Elə düzgün cavabımız A variantıdır. 17. Verilmiş xüsusiyyətlər Nəcəb bəy Vəzirovun hansı əsərinə aiddir? Faciə janrındadır. Nadanlıq və cəhalətə yeni yaranmağa başlayan mütərəqi qüvvələri mübarizəsi əsərinin sujet xəttini təşkil edir. Bu da B-əqdən danışdığımız C variantı Müsibət-i Fəxrəddin faciəsi haqqındadır. Ha. 18. Şərəfinizə obrazından fərqli olaraq Səadət obrazı. A. Ziddiyyətli obrazdan xeyir. B. Cahildir. Xeyr. C. Mütərəqqi ideyaların daşıyıcısıdır. Bəli. Düzgün cavab C variantıdır. 19. Müsibət-i Fəxrəddin əsərinin obrazları haqqında verilmiş məlumatlardan hansı yanlışdır? A. Rüstəm bəy. Yaşadığı mühitdə özündən nüfuzlu adam görmür, özündən razıdır. Bəli, razıdır. B. Fəxrəddin bəy. Avamlığın, cəhalətin hökm sürdüyü qara qüvvələrin at oynatdığı mühitdə tək olduğunu anlayır. Bəli, tək olduğunu anlayır.
Mələk xanım ərinin intiqamını alacağı günü səbirsizliklə gözləyir. Bəli, deyə Səadət xanım. Fəxrəddinin arzu və əməllərini hamıdan çox duyur, anlayır, qiymətləndirir. Bəli, Cahangir bəy. Nadanlıq mühitin nümayəndəsi olsa da Səadət xanımı sevir. Fəxrəddini öldürməli olduğu üçün mənan istirab çəkir. Xeyr, burada o istirab çəkmir. Düzgün cavabımız Y variantı. 20. Nəcəb bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərinə aid səbəb nəticə ardıcıllığında uyğunluğu müəyyən edin. Səbəb, Mahmud bəy nəxaq qan tökməyə, zülmə razı deyil. A. Nəticədə bu nə olmalıdır? A. Rüstəm bəy intiqam almaq üçün özünə iki nöhkərini, Cahangir bəyin və yoldaşlarının kifayət edəcəyini düşünür. Bəli. B. Atası tərəfindən evdən qovularaq cəzalandırır. Xeyr, bu aid deyil. C. Fəxrəddin bəyə buralardan getməyə məsləhət görür. Xeyr, bu da aid deyil. 1-ə A uyğun gəlir. A uyğun gəlir. İndi səbəb. Nəticəyə baxaq. Rüstəm bəy, ay gedə, o xəncəri sox mənim ürəyimin başına. Məni öldürün, ay cəmat. Nəyə görə deyir bunu? Mahmud bəyin ölümünə görə deyir. Ona görə cavabımız olur. Mahmud bəy aldığı yaradan ölür. Y. 2-yə isə Y. 1A, 2Y. Düzgün cavabımız B variantı. 21. Nəcib bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərindəki Səadət xanım obrazı ilə bağlı yanlış fikri müəyyən edin. Yaxın adamların acısını yaşayan faciəvi qəhrəmandır. Bəli. B. Atasının qərarlarına hörmətlə yanaşır. Xeyr, axırda atasına Mahmud bəyin ölümündə deyir ki, öz əlinlə öz evini belə etdin. Düzgün cavabımız B variantıdır. 22. Nəcəb bəy Vəzirovun Müsibəti Fəxrəddin əsəri ilə bağlı doğru fikirləri seçin. 1. Cəhalət və nadanlığın ifşası ilə bağlı mütərəqqi fikirlər öz əksini tapmışdır. Bəli, biri götürürük. 2. Nadanlıq və cəhalətlə yeni yaranmağa başlayan mütərəqqi qüvvələrin mübarizəsi əsərin süjet xəttini təşkil edir. Bəli, ikini də götürürük. 3. Mələk xanım Fəxrəddin bəy mütərəqqi idealların daşıyıcısıdır. Xeyr, Mələk xanım bura aidiyyatı yoxdur. Əsər faciə janrındadır. Bəli. 1, 2, 4. Düzgün cavabımız olur. Y variantı. 23. Nəcəb bəy Vəzirovun Müsibəti Fəxrəddin əsəri ilə bağlı yanlış fikirləri seçirik. Yanlış fikirləri seçirik. Burada artıq biz götürürük 3-ü. Mələk xanım Fəxrəddin bəy mütərəqqi idealların daşıyıcısıdır. Ona görə biz bunu artıq götürürük. 3-ü götürürük və 5-ə baxaq. Cəmiyyətdə tərəqqiyə mane olan qayda qanunlara qarşı çıxan Mahmud bəy cismən məhv olsa da mənəvi qələbə qazanır. Bu fikir isə Fəxrəddin bəyə aid idi. Deməli bizim cavabımız olur 23-də 3-5. 3-5 isə 4-də baxaq. Əsər dram janrındadır, əsən faciə janrındadır. 3-4-5 düzgün cavabımız D variantıdır. 24. Nəcəb bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərindəki obrazların nitqinə əsasən uyğunluğu müəyyən edək. Neyləmək? Çünki oldun dəyirmançı, çağır gəlsin, dənkör oğlu. Bunu Fəxrəddin deyir. 3-ə anı qoyuruq. B. Qorxma, Səadət, qorxma. Mən sənə söz verdim. Mən deyən olmadı, Allah işdir. Aha, bu Mahmud yaralanıb gələndə Mahmud Səadət xanıma deyir. 2-yə beni qoyuruq. Qoca kişidir, danışar, danışar, yorulub oturar yerində. Bu da Mahmud bəyə aiddir. Bu sözlər. Səadət xanım gileylənəndə atasından Mahmud bəy Səadət xanıma belə təskinlik verir. De, qalardıq orada və belə bir zəhmət çəkməzdik. Bu vəhşi tayfanın nafaq, bir insaf, bir müvvət işlərini görməzdik. Bunu da Fəxrəddin deyir ki, mən gələk Səadətdə götürüb elə birbaş gedərdim Almaniyaya. Bu da Fəxrəddinə aiddir. Bir at görməmiş, tüfəng əlinə almamış, övrət sifətdə uşaqdan çəkinəcəyəm. Bu isə Rüstəm bəyə aiddir ki, Fəxrəddin haqqında bu sözləri deyir. Deməli, 3-ə aid olur A və D. 3-ə aid olur A və D. 2-yə aid olur B, C. 1-ə isə aid olur yalnız Y variantı. Sonra 25. Nəcəb bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərindəki obrazlara nitqinə əsasən uyğunluğu müəyyən edin. Əhməd, Mələk xanım, Səadət xanım, Rəşid bəy getdi, Mahmud bəy getdi və Rəki Məcdaha qalada axırıncı yıldan tələf oldu getdi. Bu Əhmədin dilindəndir. Ağlamaq yeri deyil. Qeyd çıxanı papağı qoy başına. Bunu da Səadət xanım deyir, Gülbahara deyir. Oğul oğul 5 il qibləyə namaz qılıb Allaha çağırıb yolunu gözləmişdim. İndi sən də belə. Bunu isə Mələk xanım deyir, Fəxrəddinci qısa salmaq istəmir. Onda deyir, de, yanıram, vallah yanıram, billah üstümə su töküyün, başınıza dönün. Bu da Fəxrəddin yaralananda Mələk xanım deyir.
O bədbəxt gecə Rəşid can verən zaman biz ət peyman elədik, öz aramızda əl tutuşduq. O ət peyman yadınızdan çıxmayıbdır ki, bu isə Rüstəm bəyə aid, yəni burada heç birinə aid deyil. 26. Uyğunluğu müəyyən edin. Fəxrəddin, əməli, nitqi, xarakteri. Əməl deyəndə yəni etdiyi hərəkətlər, nitq deyəndə ona aid olan bir cümlə, bir söz, xarakter deyəndə isə onun keyfiyyəti nəzərdə tutulur. Öz xərci ilə xəstəxana və məktəb açır, bu əməlinə aid olur. Əhməd xalçadan tut, belə çevir, bu Rüstəm bəyə nitqidir, Fəxrəddinə aidiyyatı yoxdur bunun. Atasının əməllərini bəyənmir, işıqlı ideallarla yaşayır, bu isə Səadətə aiddir. Gün və gün, saat ba saat nə qədər yaxın bələd oluram, bunların xasiyyətinə bir o qədər aşkar görürəm ki, bir güllə bahar olmaz. Aha, bir güllə bahar olmaz, bu yaxdan deyirik ki, bu Fəxrəddinin nitqidir. İki isə götürürük deyini, yenilikçidir, bu da xarakteridir, üç isə olur ye. Bir A, iki D, 3 isə Y. 27. Rüstəm bəy, əməli, nitqi, xarakteri. Əməl dedik hərəkət olur, nitq ona aid sözlər, xarakteri isə keyfiyyəti. İşıqlı ideallarla yaşayır, xeyr, bu adiyyatı yoxdur. Xudbindir, bu xarakteri. 3-ə götürürük beyni. Cümşət bəyin evini xaraba qoyur, bu bunun əməlidir. 1-ə götürürük cini. Öldürün, ay cəmat, mən bir imanı dünyada sağ qoymayın, bu bunun nitqidir. Y, başımızdakı papaq dırağa övrətlə çəkdiyi, bu Əhmədə, nökəri Əhmədə aiddir. Bunu da artıq heç birinə götürmürük. Deməli, 1-ə götürürük, 1-ə götürürük C, 2-ə götürürük D, 3-ə isə götürürük B. Müsibət Fəxrəddin əsərlə bağlı fikirlərdən doğru olanı seçin. Fəxrəddin Səadətə olan sevgisinə görə Cahangir bəy ilə dəvətə girmir. Heç o Cahangir bəyin üzünü görmür. Biri götürmürük. Fəxrəddin bəyin anası Mələk xanım, qardaşı Şahman bəy cəhalətin hökm sürdüyü mühitin tipik nümayəndələrdir. Bəli, ikini götürürük. Səadət xanım dramaturgiyamızda ilk maarifçi qadındır. Bəli, üçü də götürürük. 2 3 4. Mahmud son nəfəsini verəndə yanında sevdiyi qadın olur. Xeyr. Səadət xanım görür ki, Mahmud bəy gil gəlirlər, çobanına deyir ki, qırğın olubdur. O tez Gülbaharla Hürünənəni yola salır. 4-ü götürmürük. 2-3 götürmüşük. Cahangir bəy sevdiyi Səadət xanıma qovuşmağın yolunu günahsız Fəxrəddini öldürməkdə görürdü. Bəli. 2-3-5. Düzgün cavabımız C variantıdır. Müsibət Fəxrəddin əsərlə bağlı fikirlərdən doğru olanı seçin. Doğru olanı seçməliyik. Fəxrəddinin niyyəti Rüstəm bəylə barışmaqdır. Bəli, barışmaqdır. 2. Rüstəm bəy yalnız mənfi xüsusiyyətlərini daşıyıcısı, xeyr, orada dedik ki, Rüstəm bəy ziddiyyətli obrazdır, çünki o qızı Səadəti oxutmuşdu. 2-ni götürmürük. 3. Əsərdə Şifahi Xalq Ədəbiyyatına nümunələr öz əksini tapmışdı. Bəli, Cahangir bəyin dilindən kötan nə bilir, qayış nə çəkir, Fəxrəddinin dilindən bir güllə bahar olmaz, çünki oldun dəyirmançı çağır gəlsin. Dənkoroğlu bu kimi ifadələr verilmişdir. Biri götürürük, üçü götürürük. Şahmar Rüstəmin bütün dediklərini əməlidir. Xeyr, 5. Fəxrəddin bütün problemin həllini şəriətə uymamaqda görürdü. Bəli, şəriətə uymamaqda görürdü. 1, 3, 5. Düzgün cavabımız Y variantı. 30. Ardıcıllığı davam etdirə bilməz. Aha, Mahmud, Gülbahar, Hürünənə. Bunlar müsbət obrazlar idilər. Biz indi deyir, davam etdirə bilməz. Aha, Cahangir bəy davam etdirə bilməz. Sonra Əhməd davam etdirə bilməz və Şahmar bəy davam etdirə bilməz. Düzgün cavabımız olur 1, 3, 5 C variantı.